Ulu Öndər Heydər Əliyev Azərbaycanı xaos və böhrandan çıxarıb, xalqımızın taleyində misilsiz xilaskar missiyasını şərəflə yerinə yetirdi. Ölkəmizdə inkişafın təməlini qoydu. Bu fikir Saatlıda Heydər Əliyev və Azərbaycanda Milli İntibah dövrü mövzusunda keçirilən konfransda səslənib. Qeyd olunub ki, Heydər Əliyev dövlətçiliyə hədsiz sədaqəti ilə indiki və gələcək nəsillərə örnək ola biləcək bir fəaliyyət nümunəsi siyasi məktəb miras qoyub. Ümumili liderin həyatın bütün sahələrində quruculuğun, davamlı inkişafın və islahatların banisi olduğu bildirilib. Biləsuvarda Mərkəzi Bankın və Biləsuvar Təhsil Kompleksinin təşkilatçılığı ilə Heydər Əliyev və Azərbaycan Təhsili adlı tədbir keçirilib. Bildirilib ki, Ulu Öndər Heydər Əliyevin hakimiyyətdə olduğu illərdə sabitlik, islahat və inkişaf iqtisadiyyatın xarakteri xüsusiyyətinə çevrilib. Əhalinin sosial vəziyyəti əhəmiyyətli dərəcədə yaxşılaşıb. Ümumili liderin Azərbaycan təhsilinin inkişafı üçün həyata keçirdiyi islahatlar bugün Prezident İlham Əliyevin rəhbərliyi ilə yeni müstəvidə davam etdirilir. Bu istiqamətdə Mərkəzi Bankın müəllifi olduğu uğurlu layihələrdən biri də Biləsuvar Təhsil Kompleksidir. 2010-cu ildə Azərbaycan Mərkəzi Bankının təşəbbüsü ilə yaradılan bu təhsil kompleksi ən müasir tələblərə cavab verən infrastruktur və maddi texniki bazaya malikdir. Tədbir Ulu Öndərin 100 illiyinə həsr olunan bədii proqramla davam edib. Oğuz Olimpiya İdman Kompleksində ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr edilən voleybol turniri başlayıb. Turnirdə rayonun idarə və müəssisələrinin, eləcə də inzibati ərazi dairələrini təmsil edən ümumilikdə 10 komanda iştirak edir. Yarış mayın 10-una kimi davam edəcək. Qaliblər kubuk və diplomlarla mükafatlandırılacaq. Könül Məmmədova, ASTV Xəbər.